Gözəl insanlar, hər vaxtınız xeyir olsun. Məmmədə Milkindi, Telegram, TikTok və YouTube-dakı kupon səhifələrinin admini və yeni ilin ilk videosu ilə qarşınızdayıq. Xeyli sayda oyun var burada və şənbə günlə əhatə edən oyunlardır və onlarla sizin qarşınızdayıq. Bəziləri əmsal oyunlardır, qısası, bəziləri isə kubok oyunlardır deyə komandaların potensialına bələd olaraq bəzi məsələlərə toxunacağam və məsələn Newcastle kimi komandalar var ki, Allah'a yaxın, bizdən uzaq olsunlar. Ərəblər də alıb oları. Allah yaxın olan bular. Nə qədər qəribə olsa da, və yaxud ki qəribə deyilsin üçün. Deməli belə başlayırıq yavaş-yavaş. Sizdən də bu məqamda bol like istəyirik, əgər imkan varsa. Belə çətin bir işdir. Bir dənə düyməni basırsınız və salam. Belə toxunuş edirsiniz və salam. Yavaş-yavaş başlayırıq. Məsələn 14.45 oyunu ilə başlamaq istəyirəm. Burada 14.45-də Avstraliya liqasından. Avstraliya liqasında işlərimiz yaxşı gedir. Bəzən fantastik şeylər yoxlamaq istəyirəm. Onu bircə tık azaltsaz qazanırsınız. Məsələn, bu gün cümə gündür. Cümə gününü oynan toxunmamışdım. Niyə? Elə oyun desən 0-1 də qutardı. Gözüm su içmürdü oyundan, amma çünki komandaları izləyirəm, tanıyıram, potensiallarını bələdəm, kim hansı sürpriz eləyə bilər, nə edə bilər. Və məsələn, ondan bir gün qabaq isə nə yazdım? Uşağa həkimə aparırdım. Yazdım ki, Hərəsindən 2 gol görürəm. Elə hərəsindən 2 qolda gəldi. Mən 5-ci golu istirdim görüm, alınmadı. Orda 2 dənə dirək var idi. Pavolin an qaçırdığı inanılmaz momentlər var idi. Qısası Perth Glory Victor, Melbourne Victory ilə oynayır və mən burdan yen də siz bunu gözəl şəkildə sığortalaya bilərsiniz. Mən burdan 3.5 üst görürəm, 2.25 əmsaldır. Burada tərəfə falan getməyəcəm. Açın baxın Perth Gloryn performansına, stabil olaraq səfərdə, evdə fərqi yoxdur və Melbourne Victory vurmağı bacaran komandadır, üst pillələrdə qərarlaşan komandadır və hər ikisindən burda qollar görürəm, 3.5 üst sistem kuponuna gedər. Inter Verona oyunu çox maraqlı ıı, məsələlər çıxır Inter Verona oyununda. Bir baza 500 göstərir. Bir baza 400 göstərir və yeri gəlmişkən o 400 göstərən Juventus Verona oyunudur. Həmin oyundur. Amma mən Veronanı tanıyıram. Verona oynayan komandadır və məsələn Veronanın 3 həftə dalbadal gol-gol x-lərin görmüsüz. Okay, bunu qoyuram bir tərəfə. Amma Inter ilə Verona oynayarmı? Necə oynayar? Beyninizə bir canlandırın istənilən bir oyunu, o cümlədən bunu. E, Sora Mercelin. E, yəni bu burada inter partiya mı? Burada fikirləşdim ki, qaçaq bəkə birinci isə künc zərbələri. Inter deyir hara qaçırsan? 1.22-dir. Düzdür, qələbəsindən daha yaxşıdır. Açılış oyunudur. Bilmirəm, yəni o qədər qəlib oyundur ki, Inter time-ı udar məncə. Bir az risklidir. Bunu oynamaq həmişə risklidir. 1.48 əmsaldır. E, Lehçe ilə oyununda məsələn gəlmişdi lehçəni qabaqmalı demişdim. Burda dünəndən gəlməli idi əslində. Çünki Verona qapanmağa bacarmayan komandadır. Nə qədər qapanacaq? O Inter o kilidi açacaq. Yəqin ki, elə taymda açar, sonra da baxar indi. Kəfi kəfinə düşər, davam eləyər. Çünki 1-0 üstünlük qələbəsi də bir şey vermir bizə. Mən məcbur deyiləm Soniya bu oyuna, amma birinci hissə ə, Inter, məsələn, burada daha çox çıxan olardı deyə ona görə deyirəm. Birinci hissəndə Inter 1-0 2-90dur. 20475-dir. Bax belə bir ssenari gözləyirəm. Ondan o tərəfə inanmıram getsin. Və Veronadan açığı tamdə gol gözləyirəm. Çünki Interin baskısını daynmaq çox çətin bir işdir. Çox çətin. Deməli keçirəm Coventry, Oxford oyununa. Çox maraqlı oyundur, amma belə deyək də bir kl liqa klassı burada fərqin göstərəcəyi öz sözünü deyəcək. Coventry açılıb, yaxşı komandadır. Potensial olaraq, yəni belə deyək də, iki topu var. Oxford-un da maksimum bir topa gücü çatar. Məncə Coventry səhv eləməz. Düzdür, kubok oyunudur, amma mənəcə Coventry səhv eləməyəcək və hətta gəlin baxaq görək Coventry qələbə 1-5 üstünləmizə nə verir. Çünki Coventry evində oynayacaq. Belə də deyətə o üfüqdə başqa bir oyun da yoxdur, yaxın gələcək də. Yaxın gələcək dediyimiz futbol üçün yaxın gələcək 1-2 gün sayılır da. Ona görə də yəqin ki Coventry ağızlar da dolu tribunalara bir BD də şou bəxş edir. 1.76 əmsaldır qələbə 1.5 üstlə. Növbəti oyun bu çox maraqlı oyundur. Nəyə görə? Mən açığı biraz analiz elədim oyunu, ağlıma battı. Fikir versəz əmsallara da. Maidstone Stevenage oyunu, aşağı liqaların klublarıdır. Las Palmas Barcelona oyununun əmsalları açılıb. Yəni ssenarini də artıq başa düşdünüz. Yəni Maidstone da sürpriz bir qol vura bilər. Stevenage-i atsan həmsal ümmətlə məncə doğru deyil. Stevenage yaxşı komandadır, kom komplekt komandadır və zaman-zaman oyunu 4-5 üstə qədər apara bilən komandadır. Amma sanki burada da 1-2 ssenarisini görəcəyik. Sonra kim davam eləyəcək? Davam eləsində, düzdür, yanar. Deməli belə, Sordu da, yəni bu oyun üzərində çox danmaq istəmirəm. Bir fikir verisizsə bu oyunların üstündə üzərində çox danmağın mənası yoxdur. Nə danışasan da, yəni bu, taktikasına bələd deyilik, bir şey eləmirik. Kanan da artıq iş çıxartmır taqmontajda. Yeni il qəşəy başdı və. <laughs> Millwall-Leicester oyunu. Bir tərəfdə Millwall, bir tərəfdə Leicester, ikisi də championship komandalarıdır. Və fikir versəz Leicester açılan əmsala, fikir versəz görərsiz ki, ya 1.74 çünki Millwall oyunu tutmağa bacaran komandadır. Burada əsas məsələlərdən biri bütün oyunlarda bütün analizlərinizin başında bir şey yazın. Afrika Millətlər Kuboku başlayıb, AISA çempionatı başlayır. Afrika Millətlər Kubokuna qoşulan xeyli sayıda oyunçu var və onların əksəriyyəti bu cür komandalarda oynayırlar. Onlara nəzər salın, sonra mərzələrinizi eləyin və Millwall Leicester oyunundan mən açığı gol-gol gözləyirəm, 1.60 əmsaldır. Milvoldan bir sürpriz bir gol gözləyirəm. Əmsallar da bunu dəstəkləyir. Hətta Milvolun qoluna baxın 1.37. Davam edən tərəf kim olacaq? Yəqin ki, Leicester, amma burada qol qollu X gəlsə də təəccüblənməyəcəm, yəni. Paddonson da, məsələn, o tipli şeyləri analiz etmək lazımdır, on demək istəyirəm. Frosinone mə onsa, vallam bu Monza 3 oyunluq olvurmur artıq. 3 oyundu. Və Frosinone nə qədər izah eləyim də, bundan o tərəfəsi varmı? Yəni hər şeyini izah eləmişəm bu komandanın Lazio deplasman səfərində. Nabilim evində. Evində lap aşırı hücumda oynuyur deyə. Monzanda o təhlükəli ayaqları var və mən burdan qol qol görürəm. Ən azı hə bir biri var. Sonra da indi inşallah ki Frosinone davam edəyər. İnşallah. <laughs> Belə baxaq görək Frosinone ikinci gol nə qədərdir. 2.25-dir. Fikirlərin ikisində 1-1-ə bir işarə var, çox işarə var. Hansısa davam eləyəcək aydın məsələdir amma hansını on tapmaq biraz çətindir. Çünki e, Monza 3 oyunu gol vurmur. Komandanın biraz toparlanmalı idi. Məncə həmin oyunlardan biri budur. Uyğun bir rəqibdir çünki aşırı hücum futbol oynayan Frosinone var qarşısında. Mansfield Crew anar burdadır. Anar bilir mən Mansfield-i çox dəyərləndirmişəm. Həm burada gol-gol oynayacam başqa dəstə. Başqadır heçsən də, niyə görə? Çünki Mansfield o qədər cins komandadır ki və fikir versəsən Mən açıq öz proqnozumu deyəcəm burda. Mansfieldin bax bu 3-cü topu ki var, 2.20. Məsələn burda görürsüz nə yaxşıdır. Bir top hətta açılıb, 1.03, ikisi açılıb. İndi gələcəkdə yəqin ki bunlar, inşallah. Amma burda bir şey var. Məsəl narıncıda 3-dən açıblar bu. Mən ona fikir verdim. Fikir verdim və ona görə də bu oyunu proqrama saldım, analiz elədim. Mansfieldin 3-cü topu gəlməyə bilər dostlar. Mən Hal sistem Anardordan işarə eləyir. Eyni şeyə fikirləşmişik. Şey, Deməli Halysiz oyunda sizə yazdığıda izah elədim ki, Halulun ikinci topa gəlməyə bilər. Anar da dedi, Sunderlandin qoluna güvəndik, yadıdadır. Eyni şey ssenari burada ola bilər. Amma açıqlar 3 topdan. İndi bilmirəm, gəlsə də təhlükəlidir, amma qonaq da burada oyuna girəcək və vuracaq. Və yeri gəlmişkə Mansfieldi çox dəyərləndirmişəm, tanıyıram. Mansfield 2-0-2-1 komandasıdır. Və Mansfielddə belə bir şey var. Üçüncünü vura bilmirlər. Komanda çünki 60-dan sonra dayanır siz açın baxın 60-dan sonra bu komanda demək olar ki gol vurmur. Amma buraxır, stabil buraxır. Və yeri gəmişən bunların şəxsi görüşlərində bir də açın baxın 2-2, 2-1, 1-2, 1-1. Bu oyun üzərindən ona görə deyəniram ki, dostlar, Mansfield-də atsan Əmsalon 3 topdan açmaq bir az doğru deyil. Belə. Hətta deymisə, gəlin bunu saxlayaq. Bax bir kombinimiz olsun, onu nə tər eləyəcəklər. Bunun qol qolu nəsə belə yadıma saxlayım, problem yoxdur. Çünki biz burada fərqli-fərqli tablarda açmışıq, çətindir bir az. Mansfield'ın gol golu 1.62 və keçirəm növbəti oyuna. Dostlar, Bradford Crawley ilə oynayır. Kubok oyunudur və burada bu kimi komandalara ev, səfər fərq eləmir. Açın baxın bunlar qonşu pillələrdədilər və Crawley kifayət qədər təhlükəli komandadır və Crawley 4.40 həmsalı açılır, 4.50 falan. Bradfordu da açılıb 1.64. Mən icazə verin razılaşmayım bu həmsallarla və Burda bir şey görmüşdüm. Deməli onu da özüm üçün qeyd eləmişəm. Qonşu pelələrdədilər qısası mən Bradfordu tanıyıram, Crowley-ndə mən burdan hər iki tərəfdən azı bir gol gözləyirəm. Bradford hətta anar deyir ki, birinci vuracaq. Crowley atılacaq qabağa və Crowley təhlükəli komandadır. Bu da belə Bradford Crowley məsələn ən çox gol ikinci taym. Bu anarın seçimi olsun. Solford, Salford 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 necə oxunur? Salford yaxında. Deməli Forest Green-lə oynayır. Mən burada gol-gol başqa deyə bilməyəm. Bu oyunda da gol-gol gözləyirəm və bir az erkən seansda məncə qollu bir oyunlar görəcək biz. Burada da gol-gol gözləyirəm. Gəlməsə çox üzüləcəyim bir oyundur həqiqətən də. Çempionat olaraq mövqelərinə baxsaq, düzbucaq oyunudur. Demək olar ki, aşağı-yuxarı eyni komandalardır bunlar. Vuran və buraxan komandalardılar. Üzr istəyirəm ifadəmə görə, liderlərin qapazaltlarıdır. Yəni bir-birinə də yəqin ki, artıq bir, bir kubok oyunudur. Şans kimi baxırlar buna. Belə, yəni mən gol-golün əmsalı xoşuma gəldi, götürdüm. Sonra ə, Watford, Watford Chesterfield-i gabul eləyir. Watford-u izah eləmək də vacibdir. Aşkar favoriddir. Mən Watford-un sadəcə qələbəsini götürərəm, dostlar. Və hətta belə deyim sizə, əmsal qaldırmaq üçün isə Real-ın oyununda dedim də onu. Real 1 top fərqlə udar. 1-0 2-1 də. Niyə? Çünki o bəzi şeyləri orada görürəm. Oyunu beynimdə oynayıram və sair. Watford meydanında Chesterfield oynamayacaq. Və bəzi əmsallara nəzər salanda gördüm ki, Watford 1 top fərqlə udar. Yo, Chesterfield oynasa, desə ki, qardaş, kubokda elə oynayacam. Onda Watford çala bilər, amma Watfordu tanıyırıq. Watford aşağı liqanın komandasıdır, bunu hamımız bilirik. O tarixin böy bir hissəsini 105-ə qədər keçirdi. O Troy Dininin əfsanəvi gol yatması, i̇şte 90+4 də və liqada qaldılar. He. Bütün stadion axdı dəhşətli bir gol idi. Yəni kontratak, qapçı penaltini qaytarır və hücuma atılırlar, gol vurur. Həmin o məşhur Troydinin əfsanəvi reydi. E, belə, deməli, e, mən Watfordun sadəcə qələbəsini götürərəm. Baxın, ağınıza batırsam. Keçən Portuqal liqasına, hə, bu artıq liqa oyunudur. Estrela Amadora, Vizela oyunu. Deməli, mən burada bəzi şeyləri gördüm, tutuşdurdum. Estrela Amadora evindədir. Estrela-nı kesin övədə dəyərləndirdim sağ olsun qazandırdı bizə. Kün zərbələrini udar. Bu əmsal mərcidir belə deyək, əmsallarla çıxan bir analizdir. Kün zərbələrini Estrela udacaq ıı, və Estrela üçün bir ağır oyun olacaq deyəm mən bunu bu mərci edirəm. Çünki mən Portuqaliya liqasını bir sügizdirəm və məsələn Estrela birinci taymda məncə vurmayacaq, baxımzalanar. Və bu artıq bizə bir Estrela-dan bol-bol corner -bol gətirəcək. Estrela cornerləri udar. 2.05 əmsaldır. Estrela əştirəcək. <laughs> hə, time 00 kimi bir oyundu. Yəni time x oyun idi. Belə ona görə də mən kornərlərə yönəldim. Faranşə deməli oynayır Gil Vicente ilə. Burda da bəzi şeyləri tutuşdurdum. Ən çox gol ikinci time. Yəni bu da həmsal mərciidir. Ən çox gol ikinci time 1.95. İnşallah ki yatmarıq məsələdən. Batırsa, edədim, bu məsələdən. Ağınca batırsa. Komandalarda bəzi analiz elədim, bu qənaətə gəldim. Hə, gəldik Zurnanın zırtdığı yerə. Anardan da xəşəyəcəm. Bir dənə Ankara Gücü Trabzonspor oyununu açbaq və Mənc Ankara gücü uduzmayacaq. Trabzon'a qələbə yoxdur. Ankara'ya bax bir fora veririk. Belə də Ankara uduzmazdı əslində yaxşı həmsalı var idi, cüt şans olaraq. Ankara gücü uduzmaz 1.60 həmsaldır. Ankara'ya bir fora veririk, +1 və Ankara udar 1.62. Bax belə. Middlesbrough Aston Villa oyununda, yəni burada da seçimim. Aston Villa da Middlesbroughdan əslində bir gol gözləyirəm, çünki yəqin ki, Emery rotasiyalara gedəcək. Amma mən inanmıram ki, MR-də kubokə dırnaq arası baxsın. Məsələn, FA Cup çox önəmli liqada əslində. O kubokdur. Çox önəmli kubokdur. Az qala çempionluğa, yəni taht tutlan bir kubokdur, turnirdir. Üst, yəni Middlesbrough oyuna girəcəyini nəzərə alaraq, ikisi də üst komandası zatən şam bir oyun gözləyirəm və Middlesbrough-dan da bir gol gözləyirəm. Aston Villa-dan da 2 dənə gol gözləməyə haqqımızdır. Belə, yəni Carrick MR-yə qarşı bu oyun bağlasan durma söhbəti var. Bax o elə bir oyundu əslində görəcək. Yəni əmsallarla da bir analiz eləmişəm. Yəni üst, hətta Middlesbrough bir topu və belə çıxır, amma Aston Villa-dan da 2 gol gözləmək haqqımızdır. Aston Villa-nın 2 topu və 1.45-dir. Sanki bir ikisi var oyunun. Ssenariyin ardına baxmaq lazımdır. Swansea Morecambe. Burada Swansea tərəfini izah eləməyəcəm. Morecambe, yəni Morcamb, necə oxunur. Swansea Morecambe oyunundan, yəni Morecamb-dən bir gol gözləyirəm. Əmsallarla dəstəylənən bir şeydir deyə. Açdım, baxdım belə şən komandadır. Zaman-zaman dəyərləndirdiyim bir komandadır. Swonsi zaten izah eləməyəcək də. Swonsi uçur. Abi, cinahlar uçur. Ancaq kornər. Kornərlərinə elə-belə baxaq, inanmıram 8 açıqdır. Elə 8-ə 1 9 kornərə 1.39 veriblər. Çünki Swonsi faktor var da burada. Swonsi tək başına bir də gözləz gətirə bilər o kornərləri. Ağınıza batırsa özünüz də bir analiz eləyin. Morekemdən bir gol gözləyirəm. Bu belə. Aruka Benfica. Burada da əmsallar deyir ki, Benfica udar, amma Əmsalların nə tər qaldıq məsələsinə biraz baxdım və gördüm ki, Benfica desən bir top fərqlə udacaq. Bir top fərqlə udacaq Benfica, elə çıxır əmsallarla. E, yəni baxın Benfica mən deməli bu da 3.45. Belə bir şey çıxır forallar bölməsindən baxa bilərsiniz. Belə, yəni bu gün, yəni biz cümə günü çəkirik. Cümə gününün oyunlarından asıldı ki, orada 1 Porto, Sporting, Sporting-i məsələn qələbəsinə zərlə gədə şübhə elmirəm. Portu da udmalıdı bu vəziyyətdəki olan bu avişdanı. Benfica da yəqin artıq qələbə oynayacaq, amma Arouka coşa bilən komandadır. Arouka biz Konfrans Liqasından falan tanıyırıq, yəni dəhşət bir şeydir. Amma Arouka axır vaxtlar təşərr buraxıb. Vurur, amma aşırı da buraxır. Beləbəs sonuncu oyunumuz Sassuolo Farentinə burada qonaq oynayacaq. 10-cu korner bizə 1.62 verir. Ağlınza batırsa, ya korner oynudur, də yəni burada başqa nə oynayacaqsan. Sasola sadəcə keçən ilki Sasolodan qat-qat fərqli bir Sasolodur. Bəzən, məsələn, Milanla oyunda kornerlər 14-ə 15-ə getdi də. Amma bir də görsən, elə bir mənaspir oyun oynayır. Həm oyun baxımından, həm kornerlər baxımından komandanı tanıya bilmirəm. Profilindən çox kənaralaşıb Dionisi. Belə dostlar, uğurlar. Həm ya bol şans bizə gedib bazar gününün videosunu çəkməyə. Allahə əmanət olun. Hamınıza bol şans diləyirəm. Çıxarkən bir deyirlər, qapını ört, bir də like like elə sonra qapınırd. <laughs> Uğurlar, Allah həmanət <'a> olsun. <laughs>